veteran verilmişsən, müharibə iştirakçısı sayılmışsan, niyə qarış bu minaya düşməyəcəkdi? Bu o vuruşan əskərə çörək daşıyan, yemək daşıyan, sursat daşıyan, silah daşıyan adam. Buna sən necə veteran verməyə bilərsən? Bir dənə ailəsində bir dənə şəhid xanımımız var. O şəhid xanıma ad verilmir. Yəni nə deyəsən, hansından danışasan? Biz simvollardır, simvol. Lap xanım tutaq ki, xüsusi fədakarlıq eləməyib də şəhid olub. Məsələn, bir dənə simvol, xanım var, ailənə, bir medal qıyılmadı ona. Simvoldur da, Salatın Əsgərova güya əlində avtomat ölmüşdü. Yox, müsahibəyə getmişdi, bəli. Ki, orada bir həqiqəti işıqlandırsın, getmişdi, bəli. Bəs salam, qətlə etmiş, gözü simvol elədi. Bəli. Biz deyək ki, yox simvol. Və yaxud da ki, Çingiz Mustafa'ya ne, tanga minməmişdi ki, kamerası əlində. Odun içində. Gözü milli simvoldu, simvollardı. Və bax, bu Arəstə xanım, o da simvoldu da. Boboyda 44 günü müharibədə 3000-ə yaxın şəhidin tək bacısı. Şəhid bacısıdır. Biz verdi ona vətən var. Nə yaxşı bu Bayramova verildi be. Ramin Bayramova verildi. Ən yüksək orden verildi. Bəli. Niyə qardaş burada şey test satdığına görə, saxta sənəd satdığına görə, nə bilim vaksin maxinasiyası elədiyinə görə. Amma ARS-də verilmir. Niyə? ARS-dən qohumu yoxdur ona görə.